orta təsərrüfatlar da müəyyən qədər dövlətdən müqavilə bağlayıb, meliorasiya su idarəsi ilə müqavilə bağlayıb suyu ala bilirlər və yaxud da ki, kiminsə imkanı varsa öz bölgəsində əgər su çıxırsa, yeraltı sular varsa, artezian quyuları vurur. Amma kiçik fermerlər bunu eləyə bilmir. Azərbaycanda kənd təsərrüfatında suvarma suyunun səmərəli istifadəsi dedikdə əsasən bu içməli sulardan istifadə nəzərdə tutulur. Çünki bildiyimiz kimi kənd təsərrüfatında torpaqlara lazım olan əsas yəni elementlərdən biri iqlim şərtlərindən yanaşı, həmçində suvarma suyudur və bu da içməli su, yəni suyun tərkibinə görə içməli su olmalıdır ki, bitki onu mənimsəyə bilsin. Bu da ölkədə tam mənbələr əhaliyə çatımlı deyil. Zaten kasat mənbələrimiz var, su mənbələri çox azdır. Bu əsasən Azərbaycanda su mənbələri göllər hesabına, dağ çayları hesabına və də ölkədə çəkilən suvarma kanalları hesabına təmin olunur. Bu ölkənin əsas əkinçilik zonaları qərb zonası, şimal zonası, şimal qərb və də cənub bölgələrində əsasən əkinçilik bölgələri yayılıb. Mərkəz Aran bölgələrində daha çox dənli bitkilər, qarğıdalı, buğda və digər bitkilər əkilir. Bu da orada isə əsas problem suyun yəni çatdırılmasıdır. Bu Sovet hökumətindən qalan su mənbələri hesabına təmin olunur. İndi yeni su anbarları, Xıtaxta körpüdə su anbarı tikildi, sonra Şəmkir tərəflərdə yeni su anbarları istifadəyə verildi. Bunlarla qismən ölkədə su mənbələrinin fermerlərə əl çatımlılığı yaratdı. Və bütün bunlar həmçində dünyada gedən ərzaq məsələləri, Azərbaycanda da əhalinin fermerləri, bu işlə sahə ilə məşğul olan fermerləri, ənənəvi və qeyri-ənənəvi, Azərbaycanda indiyə qədər əkilməyən bitki meyvələri, bitkilərin əkilməsini təşviq eləyir. Bunun əsas təşviq edici səbəblərindən biri də ölkədə aparılan kənd təsərrüfatı sahəsində iqtisadi siyasət, yəni bir növ kənd təsərrüfatında fermerə dəstək edici, təşviq edici proqramlar qəbul olunub. Bunların ən əsas vacib elementi kənd təsərrüfatı texnikası, suvarma sistemləri və kənd təsərrüfatı məhsullarının, yəni deyək, xam malını ölkəyə gətirdikdə gömrükdən tamamilə ədəbiyyədən azad olunması, 0, demək olar ki, 0.5, bəzən isə 0 faizlə, toxumlar 0 faizlə gəlir ölkəyə, ədəbiyyədən azaddır, həmçinin suvarma texnikaları. Və bundan əlavə, ölkəyə gətirilən bütün suvarma texnikaları və kənd təsərrüfatı məhsulları, xam malları müəyyən təsdiq edici sənədlərdən sonra gömrük bəyannamələri, müqavilə və digər sənədlərin nəticəsində Aqrar İnkişaf Kredit Agentliyi tərəfindən subsidiyalar, 40%-lik dövlət güzəştinin birbaşa fermerə ayrılmasıdır. Bu da fermeri təşviq eləyir ki, zaten onun aldığı hər hansı bir suvarma sistemi, texnikaları onun ödədiyi məbləğin 40%-ni geri almasına səbəb olur. Bu da böyük bir ciddi məbləğdir, həmçinin gömrükdən də azaddır. Fermerlərin bu sahədə yəni ciddi şəkildə maariflənməyə, həmin kiçik həcimli, yəni böyük olmayan torpaq sahələri söhbət 1-2 hektara qədər olan torpaq sahəsi olan fermerlərdən gedir ki, onlar bəzən bu sahədə müəyyən hüquqi prosesləri bilmirlər, onlar dövlət təşviqlərindən yararlanmağa bilmirlər ki, məcbur olurlar ənənəvi suvarma sistemləri ilə davam etsinlər. Ənənəvi suvarma sistemi dedikdə suyun açıb sel şəklində arxlarla sahələrə sulanmasıdır. Bu da sudan səmərəli istifadə deyil, suyun israfına gətirir, çıxarır. Suyun təkcə israfı deyil bu prosesdə. Həmçin, ərazidəki torpaqların şoranlaşmasına səbəb olur. İzafi gübrə istifadə olunur və gübrənin həddən artıq istifadə olunması, düzgün verilməməsi həm onun məhsuldarlığına sərf eləyir, həm də bu ətraf mühitin korlanması, ekoloji problemlər sabah həmin ərazilərdə, bu biz görürük bunu əsasən yol qırağa getdikdə. İpək yolu ilə getdikdə, əsas ölkənin magistral xətlərindən biridir. Onun sağında və solunda olan şoran torpaqları gördükdə, şoran torpaqların səbəbi Sovet hökumətindən bəri o selləmə sulama, arxlarla sulamanın nəticəsidir ki, torpaqlar şoranlaşıb. İndi dövlət onun məcburdur ki, tezdən onu meliorasiya tədbirləri görsün, o torpaqları əlavə xərclərlə torpaqların şoranlaşmasının qarşısını alsın. Yəni, bu bizim günümüzdə dünyada olan gedən proseslərdir ki, sudan səmərəli şəkildə istifadə eləmək lazımdır ki, bu fermerlər bundan yararlana bilsinlər. Ölkədə su mənbələri yəni qeyri-bərabər paylanıb dedikdə bunun müxtəlif səbəbləri var. Bu əsasən
Yəni bizim dağlıq bölgələrdə dağ çayları hesabına formalaşan su mənbələri var. Əsasən ona görə də həmin ərazilərdə meyvəçilik və digər sahələrin inkişaf etməsinə səbəb olur. Yəni Quba-Qusar bölgələrində, şimal bölgələrimizdə daha çox Samur çayının olmağı əhalinin həmin sudan rahat istifadəsinə şərait yaradır və yaxud da ki, Kür çayının keçdiyi bölgələrdə də əhali Kür çayının qollarından istifadə eləməklə müəyyən qədər suyu təmin eləyir. Amma ölkədə digər sahələrdə, yəni dağ çayların olmayan və qolların getmədiyi yerlərdə kanallar var. Bu kanalların kifayət qədər şaxələnməməsi müəyyən cəhətdən kiçik fermerlərin ailə kəndli təsərrüfatlarının sudan səmərəli, yəni istədiyi vaxt, istədiyi zamanda, bu əsasən isti yay aylarında, may ayından başlayaraq sentyabr aylarına qədər olan isti, xüsusən aran bölgələrində olan havanın isti keçən şəraitlərində əkdikləri sahələrə, heyvanlarına suyu çatdıra bilməmələridir. Böyük təsərrüfatlar, böyük şirkətlər bunu dövlət proqramlarından yararlanmaqla, onlar hüquqi prosesləri daha rahat və əlçatan olur, onlar müəyyən investisiya etdiklərinə görə onlara dövlət dəstək verir. Onların bəzən qapılarına kimi, yəni qapıları dedikdə su anbarlar, su nasos stansiyalarına qədər sular gətirilir. Onlar ondan istifadə edə bilirlər böyük təsərrüfatlarda. Orta təsərrüfatlar da müəyyən qədər dövlətdən müqavilə bağlayıb, meliorasiya su idarəsi ilə müqavilə bağlayıb suyu ala bilirlər və yaxud da ki, kiminsə imkanı varsa öz bölgəsində əgər su çıxırsa, yeraltı sular varsa, artezian quyuları vurur. Amma kiçik fermerlər bunu eləyə bilmir. Bu da qeyri-bərabər ölkədə suyun qeyri-bərabər paylanması ilə nəticəsində kiçik fermerlərin kənddən uzaqlaşması, onların ümumiyyətlə şəhərə gəlmələrinə səbəb olur. Yəni, məcbur qalır insanlar iqtisadi problemlərinə, kənddə istədiyi qədər əlçatan olmur müəyyən ona resurslar, məcbur qalıb özünü daha yaxşı həyat şəraiti axtarmaq üçün müəyyən yola çıxır. Bu, təkcə Bakı olmaya bilər, digər ölkənin şəhər mərkəzlərinə və yaxud da ki, xarici ölkələrə, hər yerə, yəni ölkədə kiçik ailə təsərrüfatlarının, ənənəvi olan kəndli ailə təsərrüfatlarının bir növ yəni, zərər çəkirlər suyun və digər resursların onlara çatmamasının nəticəsində. Ümumilikdə, sudan səmərəli istifadə etmək necə əldə eləyə bilərik ki, sudan səmərəli istifadə eləyək və su əlçatan olsun? Çünki qeyd etdiyimiz kimi, su ölkədə qeyri-bərabər paylanılıb, su resursları tam hamıya çatar, yəni vaxtında və istədiyi zamanda çata bilmir. Bunun üçün dünyada mövcud olan, yəni 20-ci əsrin ortalarından 60-cı, 70-ci illərdən sonra dünyada xüsusi suvarma texnologiyaları, yəni elm adamları tərəfindən, mühəndislər tərəfindən yəni inkişaf etdirilmiş, yaradılmış suvarma texnologiyalarından istifadə etmək lazımdır. Bunlar müxtəlif bitkilərə və əkin növlərinə görə fərqlənir. Bunlar böyük əkin sahələrində pivot suvarma sistemləri, çiləmə, yağmurlama sistemləri. Bunların sayəsində bir növ suyu birbaşa torpağa, yəni çatdırmaq mümkündür və hətta müəyyən hissədə, yəni su nasosların olduğu bölgədə suyu rezerv edib, su, yəni müəyyən dövlətdən və yaxud da ki, haradansa alınırsa su, o suyu rezerv edib, istədiyi miqdarda, istədiyi kimi, yəni arxlarla və sellərlə şəklində deyil, müəyyən sistem üzərindən borularla birbaşa bitkiyə çatdırmaq mümkündür. Bunların ən öndə gələn sistemi, yəni suyun demək olar ki, itkiyə getmədən istifadə olunan sistemi damcı sulama sistemləridir. Bunu avtomatik və ya manual olaraq idarə etməyə bağlamaq olar hətta. Yəni son dövrlərdə inkişaf etdirilmiş texnologiyalar imkan verir ki, damcı sulama sistemlərini hətta bizim gündəlik istifadə etdiyimiz planşet və ya mobil telefonlara bağlayıb, yəni onlara, yəni böyük təsərrüfatı yəni bir nöqtədən, hətta ölkə xaricindən olmaqla belə sim kartlar, yəni avadanlığın üzərində sim kartlar taxılırsan, ona IP üzərindən bağlanılıb, mobil telefondakı olan proqram təminatı ilə ərazidəki suyu müxtəlif sahələrə bölüb gün ərzində bütün suyu sahəyə çatdırmaq mümkündür. Hətta suyun hansı zamanda, hansı miqdarda verməyi müəyyən edəmək olur. Eyni zamanda torpağın analizlərini, yəni torpağın müəyyən nəm sensorları taxmaqla müəyyən nöqtələrə torpağın 30 cm, 60 cm və 90 cm-də su varmı, yoxmu, onlardan sensorlardan alan məlumata görə mərkəzi stansiyaya məlumat ötürmək mümkündür və mərkəzi stansiya
Yəni, ehtiyac varsa suyu verir, ehtiyac yoxdursa suyu vermir ümumiyyətlə. Torpaq üzdən quru görünükə bilər, amma alt səhətlərin 30 cm, 60 cm, 90 cm-də müəyyən nəmişlik ola bilər. Bitki oradan öz qidasını, suyu ala bilir. Həmçinin damcı sulama sistemləri, pivot sistemləri mərkəzi stansiyadan verildiyi üçün həmin əraziyə düzgün şəkildə gübrələməni, yəni həddən artıq izafi gübrələmə, yəni gübrələrin çox istifadə eləməsi heç də yaxşı şey deyil. Yəni, gübrə bitkiyə qida olaraq verilir. Bitki də bir canlıdır, bioloji prosesdir. İnsan nə cür ki, gün ərzində normada qidalanırsa, bitki də gübrəni o şəkildə almalıdır. Yoxsa ki, bir aylıq normanı bir gündə bəzi sahələrdə, ənənəvi sahələrdə, selləmə sulamada, bir aylıq normanı bəzən bir gündə, iki gün ərzində sahələrə verilir ki, çünki o suyu verə bilməyəcək. Gübrəni verir, üzərindən suyu verməklə gübrəni əritməyə və həll etməyə çalışır ki, bu bir aylıq normadır. Yəni, insan bir aylıq normanı bir gündə qəbul edəcəyi təqdirdə necə olacaqsa, bitki də həmin olur. Bitki və torpaq. Bu, ətraf mühitin komple qorunması deməkdir. Yəni, damlama sulama sistemlərindən az miqdarda bir ay ərzində suyu vermək və suyu ilə birlikdə gübrə və digər makro-mikro elementləri bitkiyə və torpağa vermək. Bununla da biz həm ətraf mühiti qorumuş oluruq, həm su sistem, su mənbələrini qorumuş oluruq. Dünyada gedən proseslər göstərir ki, iqlim dəyişiklikləri və digər proseslər, qlobal yəni proseslər onu göstərir ki, getdikcə dünyada su resursları tükənmək üzrədir. Yəni, sudan səmərəli istifadə, yəni beynəlxalq təcrübədə mən ən çox İsraildə görmüşəm, onlar hətta dəniz suyunu artmaqla onu texniki suya çevirir, yəni bitkinin mənimsəyə biləcəyi miqdara gətirə bilir və onu dəniz sularından və digər duzlu sulardan bitkiyə verə bilir. Amma bizdə hələ ki, o sistemlər tam inkişaf eləməyib. Düzdür, bizdə Xəzər dənizi də gördüm, mən tərəfdarı deyiləm əslində Xəzər dənizinin suyunun yəni, Bakı və Abşeron yarımadasının istifadə olunmasına. Çünki onda başqa digər problem Xəzərin quruması və digər məsələlərə səbəb olar. Biz onu yağış suları və digər mənbələrdən də yəni əldə eləyə bilərik. Yəni mümkün vasitələrlə sudan səmərəli istifadə etməklə təşkil eləmək olar. Bu sahədə yəni hesab edirəm ki, ictimai təşkilatlar və yaxud da ki, müəyyən kommersiya, qeyri-kommersiya təşkilatları bu sahədə müəyyən işlər görməlidir. Sudan səmərəli istifadə məsələləri dedikdə, yəni təkcə suyun damcı sulama və yaxud da ki, digər texnoloji vasitələrlə yəni istifadə gözəl şeylərdir. Bundan əlavə, su resursları dediyimiz kimi qısıtlıdırsa, onları bir yəni hamının özünün nasos stansiyasını qurmağı və yaxud da hamının öz rezervuarını qurmağı bu həddən artıq sudan düzgün istifadə etməməyə də gətirib çıxara bilər. Məsələn, bu əsasən həm də ciddi maddi resurs tələb eləyir. Bir neçə kəndlərdə bu ənənəvi əkin sahələri var. Bu sahələr bununla kəndlər, bu icmalar bununla məşğuldurlar və onlar ənənəvi olaraq əkdiyi sahələr var. Və bu əkdiyi sahələri suvarmaq üçün hər birinin maddi imkanları çatmır nasos stansiyalarının qurulmasına. Bunun səmərəli həll yolu dünyada beynəlxalq təcrübədə, məsələn, İsraildə mumoşavlar var, yəni bir növ kəndli kooperativləridir. Müəyyən təşkilat, hüquqi təşkilat şəklində, kooperativ şəklində qurulur. Azərbaycanda qanunvericilik buna imkan verir ki, bir qrup kooperativ şəklində birləşir, hər kəsən öz əlində olan resurslarını bir müəssisədə cəmləyir və bu cəmlənmiş resurslarla bərabər paylanmaq və ya birgə istifadəyə şərait yaradır. Əgər birgə istifadə şərtləri səmərəli və ya uyğun deyilsə, hər kəsən öz texnikasını işləmək istəyirsə, o da mümkündür. Sadəcə suyu ən azından yəni, bir nöqtəyə bağlamaq olar. Ən azından bütün hamı kooperativ şəklində bir nöqtədən suyu nasos stansiya qurulmaq olar. Heç kim öz nasos stansiyasını qurmağına ehtiyac yoxdur. Su bir nöqtəyə toplanır, ondan sonra böyük təşviqlər və digər dövlət proqramlarından da istifadəyə yararlanmaq olar, çünki həcm böyükdür. Dövlət məcbur olacaq həmin sahələrə suyu verməyə, çünki burada bir nəfər deyil, söhbət icmadan gedir. İcma suyu bir nöqtəyə alır və bu nöqtədən hər kəsən öz sisteminə uyğun şəkildə öz suvarma sistemini qoşur, o nasoslardan ona su ötürülür. Orada cədvəl qurulur, proqram qurulur. İcmanın, belə deyək, kooperativin və ya icmanın neçə üzvü və ya neçə sahə varsa, həmin sahəyə uyğun planlı şəkildə gündəlik və ya bir gün ərzində hərənin öz norması müəyyən olunur və o normaya uyğun olaraq onlara su təmin edilir. Ölkədə bu şəkildə yeni, yəni
sistem qurulmağa, yəni başlanılıb artıq, pilot olaraq başlanılıb. Biz onu görməyə, yəni biz onu hazırda müşahidə edirik ki, bunun effekti nə cür olacaq. Yəni müəyyən ərazidə fermerlər torpaq sahələri icarəyə şəklində, rezident şəklində olurlar. O torpaqları icarəyə götürüb müəyyən müddətə 40-50 illiyinə icarəyə götürüb orada öz məhsullarını əkirlər. Sadəcə onlarda su, onların su nasos stansiyaları yoxdur. Öz sahəsində sadəcə gübrə stansiyaları var, filtrləri var. Vəssalam. Ona su müəyyən bir nöqtədən gəlir. Bu əsəm içində deyəsən bu mən tam məlumatlı deyiləm, amma Qarabağ zonasında, işğaldan azad olunmuş bölgələrimizdə Zəngilanda bildiyim qədərlə ağıllı kənd layihələrində də bunu etməyə çalışırlar. Orada da yəni kəndin bir nöqtəsində nasos stansiyaları, yəni bir növ kəndin ərazilərində olan torpaqlara suyu bərabər şəkildə o şəkildə paylanılır. Yəni bu pilot layihələr başlayıb artıq. Əgər effekti olacaqsa çox gözəl təşəbbüs olacaq. Bu bir növ icmanın, yəni hər birinin özünün su nasosları, su sistemləri olmadan sadəcə öz suvarma suyunu qurur, nasoslar isə onun suyu təmin eləyir. Yəni bir növ bir icmaya, yəni bütöv bir stansiya olur. İcmalar sahələrdə sudan istifadə və digər işləri görərkən dediyimiz kimi əsasən böyük şirkətlər, böyük təsərrüfatlar, orta yəni sahibkarlar zaten onların öz komandaları var. Onlar bununla bağlı feasibility study işləyir, biznes proqramları olur əvvəlcədən, banklardan kredit çəkirlər və digər işlər. Onların mühür növ oturuşmuş komandalar olur. Amma kiçik kəndli təsərrüfatları, fiziki şəxslər, fermerlər bu sahədə yetəri qədər yəni, bilikli deyirlər, onlara təşviqlərə kömək eləyəcək qruplar lazımdır. Hesab edirəm ki, bu bir növ sosial layihə şəklində də ola bilər. Azərbaycanda əgər təşəbbüs göstərilərsə, müəyyən ekspertlər cəlb oluna bilər. Bu bir növ sosial layihə şəklində, yəni heç bir kommersiya məqsədi gütmədən. Məqsəd yerli fermerlərə dəstək, onların hüquqi savadlanması, nə cür fiziki və hüquq sənədlərini, mühasibatlıq sənədlərini qurub dövlət sisteminə təşviqinə təhər eləyə bilər və yaxud onlara bir sistem qurula bilər ki, onlar suvarma sistemlərini bir nöqtəyə gətirilsin. Yəni, bir sistem gətirilib, sonra onun hissələri, parçaları, yəni təşviq. Yəni, bir fermer özünə yəni, suvarma sistemi almağa cəhd etdikdə, bazarda dealerlərin, distributorların satdığı mağazalara getdikdə ƏDV-si ödənmiş şəkildə olduğuna görə onlar o bahalı gəlir ona. Ölkəyə gətirilən hər bir məhsul, yəni bu texnikadır və kənd təsərrüfatı satışa gətirdiyinə görə bir var fermerin şəxsi istifadəsinə gəlsin, onda ƏDV-dən azaddır. Amma satışa gətirildikdə ƏDV-li gəlir. Bu da fermerə baha başa gəlir. Ona görə təklif edərdim ki, bu sahədə müəyyən qruplar, sosial layihələr təşkil olunsun. Ehtiyac varsa suvarma ekspertləri, aqronomlar və digər ekspertlər cəlb oluna bilər bu layihəyə. Maraqlı olar kənd təsərrüfatında, yəni fermerə dəstək olmaq mümkün ola bilər. Bu da icmalarda təşviq eləyə bilər ki, yəni deurbanizasiya prosesini başlatmaq ola. Hamının şəhərə gəlməməsi, yəni kəndlərdə özünün və ailəsinin günlük xərclərini ödəmək və öz sahəsində gəlirli olmaq və başarılı olmaq, uğurlu olmaq və uğur hekayələri yaratmaq mümkündür məncə. Thank you.